Va aleykum salam wa rahmatullahi wa barakatuh. Belə bir sual verilir. Bir nəfər deyir ki, Quranda ancaq Allahdan qorxmaqdan deyir, sevməkdən deyil. Yəni biz Allahdan qorxmalıyıq. Sevmək barəsində Quranda danışılmır. Bu nə qədər doğrudur? Sualın cavabına gəldikdə, Elhamdülillahi vahdahu Və səlatu və səlamu alə mennə nəbiyyə bəədə ammə bəəd. Dəyərli müsəlmanlar. Allahı sevmək bu təbii bir duyğudur. Allah sevgisi və digər sevgilər insan fitrətində var olan şeylərdir. Bunlar vardır. İnsan zamanla Bunların hansında isə ya yersiz münasibət pozğunluğu yaradır, bu sevgini itirir və yaxud da ki yanlış bir şeyləri sevməklə əslə sevməli olduğu şeyləri unutdur. İnsan özü öz xilqətini körləməsə, əslində Allah sevgisi insanın fitrətindədir. İnsanın qan damarındadır. Çünki o bizi yaratmışdır. Yaradarkən öz sevgisini bizim daxilimizə qoymuşdur. Necə ki Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur. Hər doğulan fitrət üzrə doğulur. Yəni İslam üzərə, Allah sevgisi üzərə doğur. Anaları, ataları onları ya yahudi ya məxusi edir. Bəli, deməli Allah sevgisi əslində hər kəsdə vardır. Qurani-Kərimə gəldikdə isə necə ola bilər ki, aləmlərin Rəbbi olan, qulunu sevarək yaradan Allah sevdiyi qullarına məni sevin, mən sizi sevirəm deməsin. Bu Qurandan məlumatsızlığın nəticəsidir. Bəli, təbiidir ki, Quran-ı Kərimdə Allahı sevmək qədər ondan da çox Allahdan qorxmaqdan söhbət gedir. Bəli, ittaqullah. Allahdan qorxun. Deyək, Quran-ı Kərimdə bəli kifayət qədər ayələr vardır. Allahdan qorxmaq. Allahdan sevməyə gəldikdə isə, bəli, Allahı, Allahı sevmək barəsində Quran-ı Kərimdə يوجد الكثير من الآيات مثلاً بقرة سورة 165 يقول الله تعالى في الآية أعوذ بالله من الشيطان الرجيم ومن الناس من يتخذ من دون الله أنداداً يحبونهم كحب الله والذين آمنوا أشد حباً لله ولو يرى الذين ظلموا إذ يرون العذاب anəl quvvə lillahi cəmiə və anəllahi şədidül əzab Allah subhan təala ayədə belə buyurur İnsanlardan eləsi vardır ki Allaha ortaq qoşduqlarını Allahı sevirmiş kimi sevərlər Bax diqqətlə qulaq asaq müşriklərin Allahdan qeyrisini sevməsindən söhbət gedir ha Elə sevir ki sanki Allahı sevirmiş kimi. Gecə gündüz ondan danışır. Yalnız ona dua edir, ondan yardım istəyir. Arabir Allahdan da istəyir, amma onu Allahı sevirmiş kimi sevir. Yəni dilində hey odur. Baxın bu müşriklərin adətidir. Hətta insan, "Xeyr, mən müsəlmanam" desə də o sevgidə Allah'a şərik qoşmuşdur. Allahı sevirmiş kimi onu sevər. Gör indi ardında Rəbbimiz nə deyir. Halbuki möminlərin ən çox sevdiyi Allahdır. Deməli möminlər yalnız Allah'a olan sevgisi ilə tanınır. Yəni gecə gündüz Rəbbindən danışır. Seyyiddən, ocaqdan, imamından və ya da ki bir nəbidən deyil. Gecə gündüz onları xatırlamazlar. Gecə gündüz Allahı xatırlıyarlar. Allahın şanına təriflər deyirlər. Allahın sevgisini qazanmaq üçün çaba göstərirlər. Və bunun kölgəsində bəli imam, nəbi, övlıya bunları da danışmaq olar, bunları da ara bir yad etmək olar. Ara bir amma bir insanın həyatı bunlardan həsr olunmamaldır. Bir möminin həyatı Allaha həsr olunmalıdır. O yalnız Allahın adlarından, sifətlərindən, Allahın cəlalindən, Allahın qüdrətindən danışmalıdır. Dilində hey Allah olmalıdır. Elhamdülillah, Al əstəğfirullah, Allahu əkbar. Bax, bu kəlimələr onun dilində olmalıdır. Nəinki gecə gündüz bir insan imamları, evriyaları çağırsın və yaxud da ki onların adı ilə yaşasın. Allah subhan təala deyir: müminleri ise müminlerin Allah'a olan sevgisi ise daha şiddetlidir saç ki o zalimleri azab onlara yetişen de onları, onları görəydin kimlere Allah'ı değil de Allah'tan qeyrilərini Allah kimi sevenler demeli hatta Allah kimi Belə sevmey olmaz sevgi Allah'ın sevgisinin altında olmalıdır bütün sevgiler Allah Subhanahu taala Bakara suresi 207-ci ayada buyurur. Wa minan nas men yashri nafsuhu ibt nafsuhu itigha marzati Allah. Wallahu raufun bil ibad. Allahu akbar. Allah Subhanahu taala gör bir qulunu necə tərif eləyir. Deyir insanlardan eləsi vardır ki o canını Allah'a qurban edər. Allahuekber. Ona xoşbaxta insandır. İnsanlardan eləsi var odur ki, canını Allah'a qurban edər. Həqiqətən də Allah qullarına qarşı mehribandır. Bəli, deməli özünü Allah'a fəda edər Allah sevgisindən. Bax belə qullardan danışır Allah Subhanahu taala. Bu Allahın sevgisidir. Ali İmran surəsi 31-ci ayədə Allah Subhanahu taala buyurur. Kul İn kuntum tuhibbun Allah fettabi'uni yuhibbukum Allah ve yaghfir lekum zunubakum vallahu gafurur rahim. De eğer Allah'ı sevirsinizse o zaman mene yani Allah'ın Resuluna onun sünnesine tabi olun ki Allah da sizi sevsin. Hakikaten de Allah bağışlayandır və mərhəmətlidir. Məcəl bu ayələr Allahı sevmək ayələri, Allahın qulunu sevir ayələri deyilmi? Hələ neçə-nəsə ayələr vardır. Allah Subhanahu taala o ayələrdə qullarının onun sevməsini və onun barəsində yaxşı zəndə olmaları barəsində neçə-nəcə niz ayələr vardır. El-A'raf Suresi 56. ayete Allah Subhanehu Vesselam'a buyurur. وَلَا تُفْسِدُوا فِي الْاَرْضِ بَعْدَ اِسْلَاحِهَا وَادْعُوهُ خَوْفًا وَتَمَعًا اِنَّ رَحْمَةَ اللّٰهِ قَر۪يبٌ مِنَ <الْمُحْسِنِينَ> Yer islah olduktan sonra orada fitne fesat töretmeyin. Allah'ı korkarak ve severek çağırın. qorxaraq və ümidvar olaraq Allah'a dua edin. Deməli Allahdan həm qorxmaq lazımdır. Qorxmaq nədir? Allahın sevgisini itirməkdən qorxmaq. Qorxmaq nədir? Allah ilə düşmən olmaqdan qorxmaq. Cəhənnəmə düşməkdən qorxmaq. Cənnət kimi gözəl yeri itirməkdən qorxmaq. Bəli, qorxu budur qorxu yaltaqlıq deyil. Yaltaqlıq qorxusudur. Şərəfsizlikdir, alçaqlıqdır. Allah Subhanahu taala belənçiklərinə münafıq deyir. Amma Allah Subhanahu taala burada Allahı sevərək ondan qorxmaqdan danışır. Sev və qorx. Sevgilə qorxu əslində bir yerdədir. Qrupda verilən sualda deyilmişdir. Sevgilə qorxu bir arada ola bilməz. Subhanallah. Bu sual Asla doğru sual deyil. Əslində sevgi və qorxu bir yerdədir. Allah üçündə, digərləri üçündə. Biz analarımızı, atalarımızı necə sevirik? İnsan necə atasını, anasını sevir? Məgər anasından, atasından qorxmayan övlad varmı? Hamısı qorxur. Təbiidir ki, Burada valda en sevgisi olan bir şəxsdən danışılır. Qorxur, o nədən qorxur? Atasının onu öldürməsindən, doğramasından qorxmur ki. Atasını itirməkdən qorxur. Atasının ona bəd dua etməsindən qorxur. Anasının onu sevməməsindən qorxur. Anasının onu tərk etməsindən qorxur. Beləliklə bu qorxu və sevgi ikisi bir aradadır. Bunların biri olanda Əslində o səmimiyyət deyil. Məsələn, insan vardır ki, "Atamı, anamı sevirəm" deyir, amma atasını, anasını qocalar evinə atmışdır. Ailəsinə, övladlarına sahib çıxmış, atasını, anasının nə ilə yaşadığından xəbəri yoxdur. Amma danışanda "Atamı, anamı sevirəm" deyir. Sizcə o səmimidirmi? Bunun cavabı bir mənanodur deyil. Aslo mümkün deyil. Niyə? Çünki sevgi sevmək və qorxu ilə birlikdə olur. Sən atamı itirməkdən qorxmursan, onu qocalar evinə və ya oxta ki onu çaresiz, tək danha atıb tərk edib öz həyatını yaşayırsansə, bu sevgi deyil ki. Baxın, sevgi və qorxu bir aradadır. Kimdə bunların biri yoxdursa, digəri də yoxdur. Digəri də yoxdur. Yəni daha doğrusu, qorxu yoxdursa sevgi yoxdur. Sevgi qorxu ilə birlikdə olur. Allaha gəldikdə isə Allahın sevgisinin yaxınlığında heç bir sevgi olmamaldır. Nə resulunun, nə nebi övləyaların, nə imamların, nə kiminsə sevgisi. Allah sevgisi ilə böyür-böyrə sevgi ola bilməz. Bütün sevgilər Allah sevgisinin altında olmalıdır. Yəni Allaha görə Rəsulu sevirlər. Allaha görə ata-anasını sevirlər. Allaha görə vətəni sevirlər. Namusu sevirlər. Hər şeyi Allaha görə sevirlər. Hansı bir şeyi Allaha görə sevilmirsə, o şey onun başına bəla olacaqdır. Wal ilmu inda Allahit taala va axirudawana anil hamd. لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته